Azərbaycan Prezidenti İlham Əliyev fevralın 26-sında yerli və xarici media nümayəndələri üçün 4 saatdan çox davam edən mətbuat konferansı keçirib. Dövlət başçısı mətbuat konferansında 35 media qurumunun 50-yədək sualını cavablandırıb. Prezident işğaldan azad olunmuş ərazilərin reinteqrasiyası, davamlı sülhün təmin olunması, gələcəkdə Xocalı soyqırımı kimi soyqırımların qarşısının alınması, keçmiş məcburi köçkünlərin öz yurtlarına qaytarılması planları barədə suallara cavab verib. Господин президент, добрый день. Меня зовут Андрей Кузаков. Я журналист канала. Hər vaxtınız xeyir, cənab prezident. Mən Ukrayna 24 telekanalının jurnalistiyəm. İcazənizlə sual vermək istərdim. Ukrayna Azərbaycanda baş verən hadisələri həmişə izləyib və izləyir. Sizin təcrübəniz bizim üçün çox vacibdir. Ümidvaram ki, yaxın gələcəkdə biz də öz torpaqlarımızı qaytaracağıq. Sualım da bir növ bu barədədir. Deyin, indi işğaldan azad olunmuş ərazilərin reinteqrasiyası dövründə Azərbaycan hansı çətinliklərlə üzləşir? Bilirəm ki, döyüş əməliyyatı əməliyyatları başa çatandan dərhal sonra pozucu təxribat partizan fəaliyyəti cəhdləri olmuşdu. Bu məsələni necə həll etdiniz? Dinc vətəndaşların qayıtması məsələsini necə həll edirsiniz ki, onlar sülh şəraitində və təhlükəsiz yaşasınlar? Sağ olun. Mirna i bezopasna. Спасибо. Вы правы, после окончания боевых действий, по нашим данным, в 20-х числах ноября из Армении, из Ширакской области, из города Гюмри и прилегающих районов был отправлен отряд более 60 человек. Siz haqlısınız. Bizdə olan məlumata görə döyüş əməliyyatları başlatandan sonra təxminən noyabrın 20-sində Ermənistanın Şirak vilayətindən, Gümrü şəhərindən və ətraf rayonlardan 60 nəfərdən çox bir dəstə göndərilmişdi. Bu dəstənin Laçın dəhlizindən necə keçməsi, Azərbaycan ordusunun nəzarətində olan ərazilərə necə gəlməsi aydın deyil. Bildiyiniz kimi hərbi əməliyyatlar başlatandan sonra noyabrın 10-da Rusiya Federasiyasının sülh məramlı missiyası sülh məramlılarının məsuliyyət daşıdığı ərazinin xəritələrini dərc edib. Bu xəritələr daim saytdadır. Hərbi əməliyyatlar başlatandan sonra biz aşkar etdik ki, arxa cəbhənin dərinliyində erməni silahlı dəstələri var. Əvvəlcə aldığımız məlumata görə, bu adamlar azıb mühasirədən çıxa bilməyənlərdir. Biz əvvəlcə получили информацию, что это заблудившиеся, те, которые не смогли выйти из окружения, и некоторое время совместно с миротворческой миссией Azərbaycan hərbi qulluqçuları onların azdıqlarını zənn edərək bir müddət sülh məramlı missiya ilə birlikdə həmin adamlara kömək göstərməyə və onları geri qaytarmağa çalışdılar. Lakin məlum oldu ki, bu belə deyilmiş. Məlum oldu ki, bu həm bizim hərbi qulluqçulara, həm də dinc vətəndaşlara hücum edən təxribat qrupudur. Bu təxribatlar və terror aktları nəticəsində bizim hərbi qulluqçulardan 4 nəfəri və 1 nəfər mülki şəxs, mobil operator şirkətinin nümayəndəsi həlak olub. Şuşa şəhərinə gedən həmin şəxs pusquya düşüb və bir neçə nəfər yaralanıb. Təbii ki, biz əks terror əməliyyatı apardıq. Nəticədə bir neçə terrorçu tamamilə zərərsizləşdirildi. 60-dan çox terrorçu tutuldu. Bugün onları hərbi əsirlər adlandırmağa çalışırlar. Düşünürəm ki, məsələnin mahiyyətini qəsdən təhrif edirlər. Müharibə bitəndən 20 gün sonra hərbi əsir ola bilməz. Bizdə olan hərbi əsirlərin hamısını qaytarmışıq. Özü də biz onları bizim əsirlərin qaytarılmasından əvvəl qaytarmışıq. Bu adamlar həmin kateqoriyaya uyğun gəlmir. Bunlar terrorçu və təxribatçılardır. Ermənistan tərəfindən və ya başqa ölkələr tərəfindən hər hansı spekulyasiya yersizdir. Başqa çətinliklərə gəldikdə isə əlbəttə biz başqa təxribat qruplarının keçməyəcəyinə garantiya vermirik. Lakin biz işğaldan azad olunmuş ərazilərin təhlükəsizliyini bugün kifayət qədər təmin edirik. Müntəzəm reydlər keçiririk. Pilotsuz uçuş aparatları vasitəsilə və vizual şəkildə monitoring aparırıq. Buna görə vəziyyət tam nəzarət altındadır. Bundan əlavə əlbəttə ərazilərin minalanması əsas çətinlikdir. Мы достаточно обеспечиваем безопасность освобожденных территорий, проводим регулярные. Ona görə ki, erməni tərəfi minalanmış sahələrin xəritələrini bizə təqdim etməyib. Geri gəlmişkən bu da cinayət hesab edilə bilər. Ona görə ki, hərbi əməliyyatlar başlatandan sonra bizdə həm hərbi qulluqçular, həm də mülki şəxslər arasında bir neçə hadisə olub. Bu insanlar yalnız ona görə həlak olub ki, minalanmış sahələrin xəritələri bizə təqdim edilməyib. Bugün bizdə
Mövcud olan resurslarla ərazilərin minalardan tezliklə təmizlənməsi mümkün deyil. Yəni, əlbəttə, burada erməni tərəfin qeyri-səmimi davranmasını bir daha yəqin edirik. Onlar sözdə bir cür danışır, əməldə isə başqa cür hərəkət edirlər. Biz onların hərbi əsirlərini, həlak olanların cəsədlərini verdik. Müharibədən sonra işğaldan azad olunmuş ərazilərdə Erməni tərəfin nümayəndələri, sülhməramlı missiya və bizim nümayəndələr birlikdə mindən çox həlak olmuş erməni hərbi qulluqçusunun cəsədlərini tapdılar və erməni tərəfə verdilər. Biz özümüzü əxlaq normalarına və ümumbəşəri davranış normalarına müvafiq şəkildə aparırıq. Lakin minalanmış sahələrin xəritələrini bizə verməmək, dinc vətəndaşları və hərbi qulluqçuları bilərəkdən ölümə və şikəstliyə məhrum etmək deməkdir. Hansı əməkdaşlıqdan söhbət gedə bilər? Belə olan təqdirdə bir tərəfli əməkdaşlıq ola bilməz. Bugün bizim müzakirə etdiyimiz daha bir məsələ əlbəttə keçmiş məcburi köçkünlərin qovulduğu ərazilərə qayıtmasının qrafiki məsələsidir. Lakin ərazilərin minalanması ilə bərabər burada hər şey, bütün infrastruktur tamamilə dağıdılıb. Şəhərlər yoxdur, qaydalası yeri yoxdur. Praktik olaraq bütün kəndlər dağıdılıb. Mən azad edilmiş ərazilərdə dəfələrlə olmuşam. Maşınla yüzlərlə kilometr yol gedirsən və yalnız dağıdılmış kəndləri görürsən. Heç yerdə bircə bina da yoxdur. Ağdamda bircə bina da yoxdur. Təkcə qismən dağıdılmış bir məscid qalıb. Ondan da ermənilər atəşin təsis edilməsi üçün orientir və müşahidə məntəqəsi kimi istifadə ediblər. Вся инфраструктура разрушена, городов нет, возвращаться некуда. Все села практически разрушены. Oradan baxırlarmış ki, Azərbaycan qoşunları orada hərəkət edir yoxsa yox. Füzulidə bircə bina da yoxdur. Hətta bayraq sancmağa da yer yox idi. Biz bayrağı bayraq dirəyindən astıq. Cəbrayılda da eyni vəziyyətdir. Zəngilanda, Qubadlıda bir neçə ev qalıb. Onlarda da qanunsuz məskunlaşma aparılmışdı. Смотрели, нет ли там продвижения азербайджанских войск. В Физули ни одного здания нет, даже флаг повесить негде было. На флагштоке мы повесили. То же самое в Джабраиле. Частично несколько домов осталось там в Зангелане. Buna görə indi biz ərazilərin minalardan təmizlənməsi və bununla paralel olaraq bütün imkanlardan istifadə etməklə ziyanın qiymətləndirilməsi ilə məşğuluq. O cümlədən beynəlxalq qurumlar vasitəsilə işğalçılara əsaslandırılmış iddialar təqdim etmək üçün dronlarla çəkilişlər aparırıq. Bununla paralel olaraq şəhərlərin və kəndlərin inkişafının baş planlarının tərtib edilməsinə dair tapşırıqlar verilib. Bizim vətəndaşların qayıtması üçün əsas mərhələlər bunlardır. Biz həm də pilot layihələrə başlamışıq. Bir layihə, ağıllı kənd layihəsi artıq başlanıb. Biz 30 il ərzində öz torpaqlarından qovulmuş insanlar üçün işğaldan azad edilmiş ərazilərdə maksimum əlverişli imkanlar yaratmaq istəyirik. Onlar buna layiqdirlər. Onlar layiqli yaşamağa və müasir dünyanın bütün nemətlərindən istifadə etməyə layiqdirlər. Bu əraziləri bərpa etmək üçün bizim siyasi iradəmiz də, maliyyə resurslarımız da var və biz bunu edəcəyik. И у нас есть и политическая воля, и финансовые ресурсы для того, чтобы восстановить эти территории, и мы это сделаем. Спасибо. Telegraph newspaper, United Kingdom. Microphone, please. Campbell McDiarmid from the Telegraph newspaper. Thank you for speaking with us today on the anniversary of this. Bu qorxunç soyqırımın anım günündə bizlə görüşdüyünüzə görə təşəkkür edirəm. Sizcə davamlı sülhü təmin etmək, gələcəkdə belə soyqırımların qarşısını almaq olarmı? Və Azərbaycanın belə bir səmimi niyyəti varmı ki, gələcəkdə davamlı sülhün tərəfdarı olacaq? Is there anything you can point to show me a genuine desire on your behalf to achieve a lasting peace? Thank you. Thank you. Təşəkkür edirəm. Yes, we want to achieve a lasting peace because it's the only way how we can turn the page of hatred, hostility
and terrible massacres. And to illustrate that, I can refer you to the statement. Elbette ki biz devamlı sülhe nail olmak istedik. Bu düşmençiliği sayfasını çevirmek için yegane yoldu. Bunu görmek için ben sizi 10 Noyabr beyanatıyla tanış olmağa davet edirəm. Mən, Rusiya Prezidenti ve Ermənistanın Başnaziri ona imza atmışıq. Erməni tərəfi bizə qoşunların çıxarılması üçün tarix verən kimi biz müharibəni dayandırdıq. Müharibənin ilk günündən mən hər bir müsahibəmdə və bəyanatımda onu vurğulayırdım ki, Ermənistanın Başnaziri şəxsən özü, onun hər hansı bir məmuru deyil, özü bizə Füzuli, Şuşa, Cəbrayıl və digər rayonlarımızdan qoşunların çıxarılması tarixini verən kimi biz müharibəni dayandıracağıq. Yəni biz bunu sülh yolu ilə edə biliriksə, müharibə dayanacaq. Biz münaqişənin başa çatdırılması üçün 30 il gözləmişik. Bizim niyyətimiz hər zaman aydın və səmimi olub. Ermənistan ən azı müəyyən bir əlamətlər nümayiş etdirdi ki, münaqişə dinc yolla həll oluna bilər. Even if they pretended, but still were demonstrating some signs that the conflict can be resolved by peaceful means. But when we clearly realized that this is not possible, statements from Armenian government were absolutely clear. Biz bu danışıqlarda iştirak edirdik. Ancaq biz dərk edəndə ki, Ermənistan hökuməti bizə heç bir santimetr torpağı belə geri qaytarmaq niyyətində deyil və iyul-avqust aylarında bizə qarşı bir sıra hərbi təxribatlar törədildi. Sonra da sentyabr ayındakı təxribat, biz təbii ki, adekvat cavab verməli olduq. Ona görə də bu sual veriləndə ki, davamlı sülh necə ola bilər, bu yalnız imzalanmış 10 noyabr bəyanatına sadiqliyi nümayiş etdirməklə olar. Həmin sənəd Ermənistanın başnaziri tərəfindən imzalanıb. Ağdamın bir hissəsi, Kəlbəcər və Laçın boşaldılacaq. Biz müharibəni dərhal dayandırdıq. Mən öz sözümə əməl etdim. That they will liberate part of Agdam, Kelbecer and Lachin by December 1st. And we stopped. So I kept my word. And we stopped and we did not continue. Ancaq bunu hər kəs çox gözəl anlayır ki, biz müharibəni davam etsəydi, Ermənistan üçün nəticələr daha ağır və acınacaqlı ola bilərdi. Ancaq biz istəmədik ki, daha artıq itkimiz və qurbanlar olsun. Və biz bunu nümayiş etdirdik. Bugün biz onu müzakirə edirik ki, bölgədə davamlı, dayanıqlı sülh və təhlükəsizlik olsun. Bunun yeganə yolu isə əməkdaşlıqdır. Bizim məqsədimiz artıq üçtərəfli qaydada Ermənistan və Rusiya ilə birlikdə kommunikasiyaların bərpası, Zəngəzur dəhlizinin yarılması və nəqliyyat baxımından bütün maneələri aradan qaldırmaqdır. Bu baş tutsa, burada Ermənistan da mənfəət əldə edəcək. Onlar sülhün xeyrini görəcəklər. Daha bir şərtimiz, sülh üçün şərt ondan ibarətdir ki, Ermənistan siyasi dairələri anlamalıdırlar ki, hər hansı bir revanş və ya qisas cəhdləri Azərbaycan tərəfindən ciddi şəkildə cəzalandırılacaqdır. Biz hər hansı bir təhlükə görsək, bunu özümüzə ciddi təhlükə hesab etsək, buna dərhal cavab verəcək. Ona görə də mən xəbərdarlıq edirəm ki, burada hər hansı bir revanşizm və qisas cəhdləri olmamalıdır. 10 noyabr bəyanatı Ermənistan tərəfindən tam icra olunmalıdır. Və sülh tədricən addım-addım regiona gələcək. Daha bir məsələni qeyd edə bilərəm. Hazırda bizim azad etdiyimiz Şərqi Zəngəzur istiqamətində Zəngilanla sərhəddə Azərbaycan ordusu yoxdur. Orada Azərbaycanın dövlət sərhəd xidməti var. If we analyze this as a substantial danger, we will react immediately. Therefore, there should be no attempts of revanchism. There should be full commitment to the implementation of the statement of the November 10th from Armenian side. And then, slowly, step by step, the peace will come. Orada hər hansı erməni mülki əhali və Azərbaycan sərhədçiləri arasında heç bir gərginlik yoxdur. Dinç həyat mövcuddur. Biz sərhədə gəldik, sərhədə yerləşdik, sərhədi keçmədik. İndi bəzi kəndlər, bir hissəsi bizim əraziyə düşür. Orada erməni silahlı qüvvələri yoxdur. Armenian civilians, farmers, and Azerbaijani
border security guards. We just came to the line of Onların, Ermənistanın heç dövlət sərhəd xidməti yox idi. Çünki sizə deyə bilərəm ki, Ermənistanın Türkiyə və İranla sərhədi Rus qoşunları tərəfindən qorunur. Yəni, biz öz sərhədimizdə dayanmışıq. Biz erməni əhalisinə qarşı hər hansı bir zərərli addımlar atmırıq. Əksinə, 20 kilometr uzunluqda olan bir yol, hansı ki erməni şəhərlərini birləşdirir. O yol Azərbaycan ərazisindən keçir. Biz bunun üçün imkan yaradırıq. So and we stop on our border, so we do not do anything harmful to Armenian citizens. On the contrary, they are using our road. More than 20 kilometers of the road which connects some Armenian cities is crossing through the territory of Azerbaijan. And they pass easily. Hətta böyük bir plakat da asmışıq orada ki, Azərbaycana xoş gəlmisiniz. Mən anlamıram, bu nəyə görə Ermənistanda hər hansı bir qıcıq doğurur? Sözün açığı, mən bunu anlamıram. Çünki orada hərəkət edən nəqliyyat vasitələri o insanlar görməlidirlər ki, onlar Azərbaycana daxil olur və Azərbaycan ərazisindən rahat istifadə edir və heç bir problem yoxdur. Ona görə də biz dayanıqlı sülh üçün daha bundan da artıq hər hansı bir nailiyyətə imza atmalı deyilik. Biz özümüzə məxsus olanı qaytarmışıq və nümayiş etdirmişik ki, bizim sözümüz və əməlimiz eyni dəyərə malikdir. Növbəti sualımız CNN Türk Televizyonu, Türkiyə Cümhuriyyəti. Buyurun. Efendim, bugün önemli bir tarihin yıl dönümü. Hocalı katliamında dünya susmuştu. Karabağ Savaşı'nda mazlumlar öldürülürken birçok ülkede sustu. Bu konudaki yorumunuzu merak ediyorum. Burada acılar yaşanırken dünyanın susmuş olmasına yönelik. İkinci sorum da şu olacak. Karabağ'da şu an nasıl bir çalışma yürütülüyor? Biz burada çalışmalarımızı sürdürürken birçok Azerbaycanlının 30 yıl önce 1,5 milyon insanın topraklarından ayrılmak zorunda olduğu, o insanların en çok sorduğu soru bu. Kaç yıl sonra biz topraklarımıza döneceğiz? Bir tarih belirlendi mi? Bir yol haritası çizildi mi? Bu 5 yıl, 10 yıl, 15 yıl gibi bir süreç hazırlandı mı? Bir plan program yapıldı mı? Bunu merak ediyorum. Çok teşekkürler. Sağ olun. Siz tam haklısınız. Hocalı soykırımı törədiləndə dünya susmuşdur. Və bunun səbəblərindən biri yəqin ki, o idi ki, o vaxt məlumat qıtlığı var idi və müharibə ilə bağlı məlumat bir tərəfli idi. Ermənistan öz təbliğatını, öz propagandasını işə salmışdır. Azərbaycan tərəfi isə tamamilə aciz bir durumdaydı. Çünki o vaxt bizim dövlətçilik əsaslarımız yox idi. O vaxt Azərbaycan idarə olunmaz vəziyyətdə idi. O vaxt Azərbaycan, bax, indiki Ermənistanı xatırlayır. Bacarıqsız yönetim, böhranlı vəziyyət, nizam intizamın orduda olmaması, ordu faktiki olaraq hakimiyyətin tabiçiliyindən çıxmışdır. Bütün eyni mənzərəni biz bugün Ermənistanda görürük və bizim o vaxt imkanlarımız çox məhdud idi. Bu bir səbəb idi. Digər səbəb, dünya bunu görmək istəmirdi. Çünki bu, biz onu sonra anladıq. Bu müəyyən dərəcədə mövcud olan stereotiplərin əleyhinə olan bir mənzərə idi. Çünki birinci Qarabağ müharibəsi başlayanda demək olar ki, əksər ölkələrdə belə bir təsəvvür var idi ki, Ermənistan haqlıdır, Azərbaycan haqsızdır. Ərazi bütövlüyü məsələləri kənara qoyulmuşdur, ancaq xalqların öz müqəddəratının təyin etmə məsələsi ön plana çıxmışdır. Halbuki heç kim sual vermirdi ki, axı erməni xalqı öz müqəddəratını müəyyən edib, onların müstəqil Ermənistan dövləti var. Nə üçün ikinci Ermənistan dövləti tarixi Azərbaycan torpağında yaradılmalıdır?
Hiç kim buna cevap verebilmedi. Ona göre bu stereotipler uzun iller devam etti. Ve uzun iller ərzində bize karşı adaletsizlik tedbik olunurdu. Bakın, Sovyetler Birliği dağılandan sonra Amerika Kongresi azadlığa destek aktı kabul etmiştir. Bütün keçmiş müttefik respublikalara yardım demeli məqsədiyle bu qanun kabul edilmiştir. Azerbaycan'ı oradan çıxartdılar. Kim çıxartdı? Ermeni lobbisinin nümayəndələri. Onların bir çoxu indi də yüksək vəzifələrdədir. Və səbəb nə idi ki, Azərbaycan Ermənistanı blokadaya, yəni mühasirəyə alıbdır. Necə biz almışız ki, bizim torpaqlarımız işğal altına düşüb, ancaq bizə qarşı sanksiyalar tədbiq olundu, yaptırımlar tədbiq olundu və bugünə qədər o yaptırım hələ də qüvvədədir. Onun nömrəsi də var, 907-ci düzəliş, deməli, azadlığa dəstək aktının 907-ci düzəliş bizə yaptırım uygulayır. Bu qədər ədalətsizlik ola bilər. Biz isə sadəcə olaraq o vaxt hakimiyyətdə olanlar buna qarşı heç bir addım ata bilmədilər. Və uzun illər lazım oldu ki, biz dünyanın fikrini dəyişdirə bilək, həqiqətləri təqdim edə bilək, açıq aydın olan həqiqətləri təsdiq etmək üçün, onları sübut etmək üçün görün nə qədər biz çaba xərclədik. Stereotip isə belə idi ki, Ermənistan daim haqlıdır. Nə etsə də, yenə də onlara haqq qazandırırdılar. Hətta son 1-2 il ərzində, baxın, Ermənistanda nə qədər müxalifət lideri həbs edildi, nə qədər insan öz hüquqlarından məhrum edildi. Hətta siyasi qətllər də baş verdi. Hansısa bir beynəlxalq təşkilat onları qınadı mı? Yox. Onlara hər şey etmək mümkündür. Biz isə öz haqlı olduğumuzu döyüşərək sübut etməyə çalışırdıq və buna nail olduq və sizin bugün Azərbaycanda olmağınız da bizim sözümüzü dünyaya çatdırmağınızla əlbəttə ki, haqq ədalətin bərqərar olmasına böyük tövhə verir. O ki, qaldı ikinci sualınıza nə vaxt bizim soydaşlarımız o torpaqlara qayıda bilərlər? Bilirsiniz, mən də özüm-özümə bəlkə də hər gün eyni sualı verirəm. Çünki mən də istəyirəm ki, qısa müddət ərzində, nə qədər mümkünsə qısa müddət ərzində biz buna nail olaq. Amma bunun üçün əlbəttə ki, kompleks tədbirlər görülməlidir. Bu haqda mən artıq demişəm. İndi minalardan təmizləmə prosesi başa çatandan sonra və artıq bununla paralel olaraq biz bu işləri başlayırıq. Bax, bu yaxınlarda ağıllı kənd projesi artıq gerçəkləşməyə başlamışdır. Zəngilan rayonunun 3 kəndi, 1-ci, 2-ci, 3-cü ağalı kəndlərində bu proje həyata keçiriləcək və mən təlimat vermişdim ki, bu ilin sonuna qədər proje tam başa çatsın. Yəni, orada haradasa minə yaxın insan yerləşəcək, bütün lazımı altyapı inşa ediləcək, əkin sahələri və insanlar ora qayıda bilərlər. Belə pilot layihələr, projələr çox ola bilər. Biz indi onun üzərində işləyirik. O ki, qaldı böyük şəhərlərə qayıdış, əlbəttə ki, şəhərlərin baş planları tərtib edilməlidir. Məsəl üçün, Ağdam şəhəri müharibədən əvvəl orada haradasa 40 minə yaxın insan yaşayırdı. İndi 40 min, indi onlar olub, təbii ki, o əhali nüfuz artıb. 50 mindən çox. Biz 50 min, bəlkə də 70 minlik bir şəhər planlaşdırmalıyıq, alt yapısını yapmalıyıq, ondan sonra binalar inşa edilməlidir. O cümlədən okullar, həstəxanalar, yəni böyük bir zaman tələbidir. Yenə də deyirəm, əsas bizim yarışacağımız deməli, tərəf müqabili zamandır. Çünki vəsait də var,
bütün gücləri də səfərbər etmişik. Amma zaman əlbəttə ki öz haqqını diktə edir. Mən hansısa bir tarix vermək istəməzdim. Halbuki mənim ağlımda tarixlər var ki vaxtından əvvəl insanları həm sevindirməyim, həm də ki bəzilərini bəlkə də həyəcanlandırmayım. Amma inanın ki maksimum qısa müddət ərzində kademeli yollarla, mərhələli yollarla biz insanlarımızı o bölgələrə qaytaracağıq. Və eyni zamanda hal-hazırda bütün azad edilmiş ərazilərdə ilk növbədə bərpa ediləcək köylərin də siyahısı, listəsi tutulur. Bu məsələ üzərində də biz fəal çalışırıq. Prezident İlham Əliyevin yerli və xarici media nümayəndələri üçün mətbuat konferansından hazırlanmış ikinci xülasəni diqqətinizə çatdırdıq.